Tapşırığın məzmunun həcminə və mövzunun çətinlik dərəcəsinə görə. Orada 4 səviyyə idi. Mən hamısını oxuyum, sonra Bəli, olur. qərar verim. Tapşırığın yerinə yetirilməsi üçün tələb olunan vaxtın uzunluğuna görə. Yox, bu deyil. Bəli. Tapşırığı yerinə yetirərkən şagirdin icra etdiyi idrak əməliyyatlarının xarakteri və dərinliyinə görə. Bu ola bilər də. Bəli. Axı orada çünki səviyyəyə uyğun idi da, yəni. Bəli, bax görürsüz, idrak taksonomiyanı deyir də, idrak əməliyyatlarının xarakteri və dərinliyinə görə. Zaten dərsin də adı dərin bilik səviyyəsidir. Elə budur, düzdür. Getdik, 3-cünü oxusun Flora xanım. Deməli, dərin bilik səviyyəsinə əsasən uzun müddətli tapşırıqların avtomatik olaraq genişləndirilmiş düşünmə hesab edilməməsinin əsas səbəbi hansıdır? Uzun müddətli tapşırıqların əsasən summativ qiymətləndirmə məqsədi ilə istifadə olunması. Mənim hamısını oxuyub axırda cavab verərəm də. Tapşırığın icrasına sərf olunan zamanın idrak mürəkkəbliyi etibarlı şəkildə əks etdirməməsi, 4-cü səviyyə tapşırıqlarına yalnız layihə əsaslı əvvəlcədə müəyyən etdiyi məqsədlərlə əlaqələndirilməsi, uzun müddətli tapşırıqların şagirdin motivasiyasına mənfi təsir göstərməsi. Deməli, bu nə olacaq? Dedi müəllimə doğru cavab. Hansı? Dedi. Bakı deyirsiniz yəqin ki. Səsiniz qırıq-qırıq gəlir, eşitmirəm. B dediniz, Bakı. Adaş, de. Yox, deyil, Bakıda. Bizdən əsas deyir ki, edilməməsinin əsas səbəbi hansıdır? Deyir, uzun müddətli tapşırıqların avtomatik olaraq genişləndirilmiş düşünmə hesab edilməməsinin. Axı 4 səviyyə var idi. Xatırlama ən səthi idi. İkincisi anlayışlar və bacarıqlar səviyyəsi idi. Üçüncüsü strateji idi. Dördüncüsü genişləndirilmiş. Genişləndirilmiş uzun müddətli tapşırıqlar idi. Və burada da deyir ki, niyə dərin bilik səviyyəyə əsasən uzun müddətli tapşırıqların avtomatik olaraq genişləndirilmiş düşünmə hesab edilməməsinin əsas səbəbi. B-də deyir, tapşırığın icrasına sərf olunan zamanın idrak mürəkkəbliyini etibarlı şəkildə əks etdirməməsi. Axı idrak mürəkkəbliyini əks etdirməlidir. Bəs taksonomiya var idi axı onun içində. Birinin içində bir neçəsi var idi axı. Və burada da etdirməməsi yazıb. Müəllimə, sualın özünü başa düşmədim. Yəni, orada bizdən nə axtarılır ki, dərin bilik səviyyəsini genişləndirmiş düşünmə hesabı, yəni bunu tapmalıyıq. Nə hesab olunmur? Aysel deyir ki, niyə avtomatik genişləndirilmiş düşünmə olmur? Bu bir neçə etapdan keçir. Niyə? Bunu soruşur. Burada da B-də də yazıb ki, tapşırığın icrasına sərf olunan zamanın idrak mürəkkəbliyini etibarlı şəkildə əks etdirməməsi. Axı, bəs əks etdirməlidir. Bunun içində idrak taksonomiyası var. Görürsünüz, inkarlıq yazıb deyə səhvdir. Aydındır müəllimə. İndi anladım. 4-cü sualı oxusun Elgin müəllim. Buyurun. Bəli, müəllim, oxuyum. Oxuyun. Verilmiş tapşırıqlarla dərin bilik səviyyəsinin müvafiq səviyyələri ilə uyğunlaşdırın. Xatırlama. Şagirdlərdə verilmiş mətndən iqlim dəyişikliyinə səbəb olan amilləri tapmaq və qruplaşdırmaq tələb olunur. Mətndə iqlim dəyişikliyinə səbəb olan amilləri. Qruplaşdırmaq deyirdisə müəllim. Elə bir 4 səviyyəni verib, 4 dənə də cümlə verib. Bu 4 cümlə hərəsi bir səviyyəyə getməlidir. Məsələn, şagirdlərdən verilmiş... Bu dünənki dərsdir, yoxsa? Dünən evə verdiyim, bəli, DOQ nəzəriyyəsi. Müəllim, mən onu oxuya bilməmişəm, heç çatdıramamışam, ona görə bilmirəm. Bilməyəcəksiniz, tamam.
Hə, Yaxşı. bu gün oxuyasıydım onları. Yəni indi məşğələdən gəlmişdim, o biri məşğələdən ona görə Tamam. çatmadı. Yaxşı olsun. Şahilə xanım. Bəli, müəllimə. Elə suala baxdım. Oxuyum amma verilmiş tapşırıqlarla dərin bilik səviyyəsinin müvafiq səviyyələri ilə uyğunlaşdırın. Xatırlama, bacarıq və anlayışlar, strateji düşünmə, genişləndirilmiş düşünmə. Şagirdlərin verilmiş mətndən iqlim dəyişikliyinin səbəb olan amilləri tapmaq və qruplaşdırmaq, yəni belə bir ikinci səviyyədə tapıb və qruplaşdırırsansa, artıq biraz sadə işləri həll edirsən. Bəli, qruplaşdırmaqda açar sözümüzdür, düzdür. Getdi bura. Seçilmiş regionda iqlim dəyişikliklərinin kənd təsərrüfatının təsirini müəyyən etmək üçün plan hazırlayırıqsa, artıq nəticələrə dəyərləndirib davamlı inkişaf modeli təklif ediriksə, bu artıq 4-cü səviyyə genişləndirilmiş Bəli. düşünmədir. Düzdür. Yer kürəsinin əsas iqlim qurşağının adını yazırsa xatırlayır sadəcə olaraq. Verilmiş qrafikə əsaslanaraq su ehtiyatlarında baş verən dəyişikliyin səbəbləri də bu artıq yəqin 3-cü səviyyədir, strateji Bəli. düşünmə. Düzdür. 1, 2, 3, 4, A variantı. Əla. Aha, 5-ci sual da elə ondandır. Kim gəlir? Nülfər xanım. Verilmiş tapşırıqlar müvafiq səviyyələri ilə uyğunlaşdırın. Yenə xatırlama, xatırlıqlar və anlayışlar, strateji düşünmə, genişləndirilmiş düşünmə. Şagirdlər müxtəlif elmi mənbələrdən istifadə edərək iqlim dəyişikliyinin kənd təsərrüfatı, sağlamlıq və miqrasiya sahələrinin təsiri layihə çərçivəsində araşdırır və sintez olunmuş nəticə təqdim edirlər. Bu genişləndirilmişdir müəllimə. Ay, sağ ol, düzdür. Bəli. Şagirdlər verilmiş qaydanı yeni, əvvəlcədən təqdim olunmayan situasiyada tətbiq edir və seçdikləri üsulu əsaslandırırlar. Şagirdlərdən istixana qazlarından ikisinin adını sadalamaq tələb olunur. Bu xatırlamadır müəllimə. Aha, C. bəli, C xatırlamadır. Şagirdlər verilmiş qrafik əsasında temperatur artımının əsas tendensiyasını izah edirlər. Verilmiş qrafik əsasında temperatur artımının bir də B qaldı. Şagirdlər verilmiş qaydanı yeni, əvvəlcədən təqdim olunmayan situasiyada təqdim edir və seçdikləri üsulu əsaslandırırlar. Əsaslandırır adətən hara gedir? Üsul seçir və seçdiyi üsulu əsaslandırır ki, niyə bunu seçmişəm? Üstü müəllimə bu B. Ay, sağ ol, strateji, bəli. Strateji düşünmə. Bəli, bəli. Şagirdlər verilmiş qrafik əsasında temperatur artımının əsas tendensiyasını izah edirlər. Bu da olur bacarıqlar və anlayışlar. Düzdür. Deməli, o da oldu C, D, B, A. B, A, D variantı. Nülfər xanım, sizdə sertifikasiyadır? Xeyr, müəllimə, məndə. Doğrudan olub bax sertifikasiya. Belə. Yəni aramızda sertifikasiya varsa, bu mövzu onlara lazım deyil. Getdik. Kim qaldı? Dəqiqəm. Validə xanım, oxumaq istəyirsiniz 6-cı sualı? Müəllimə, mənim ətrafımda səs-küy çoxdur. Yaxşı, olsun. Tamam, sonra mən sizə nə vermişdim deməli? Deyəsən, təhsildə müasir pedaqoji yanaşmalar, düzdür? Bəli, müəllimə. 157 idi. Yenə qaydaq başa. Başda kim idi? Dürdanə xanım. Buyurun, 1-ci sual. Demək, bir ayda heç anlamadığım sual düşdü. Baxaq. Konstruktiv yanaşma, refleksiv yanaşma. Müəllim şagirdlərin öyrənmə prosesində aktiv rol almasına şərait yaradır və onların əvvəlki biliklərini, yeni anlayışların qurulmasında əsas kimi istifadə edir. Köhnə, deməli, aktiv yaradır. Bu konstruktiv yanaşma deyil. Ay, sağ ol, odur. Baxın, konstruktivizm nədir? Bilik qurucusu, şagirddir bilik qurucusu. Burada da bax, aktiv rol, sonra anlayışların Aktiv qurulması. Dərs zamanı yaranan problemlər müəllim tərəfindən öz pedaqoji fəaliyyətini təkmilləşdirmək üçün imkan yaradır.
Dərs zamanı yaranan problemlər. Müəllim bunu bilmədim hansına uyğundur. İmkan kimi qiymətləndirilir. Bu refleksiyadır. Hə, qiymətləndirmə Refleksiya. varsa refleksiyadır. Bəli, bəli. Bunu açar söz kimi yadımızda saxlayırıq. Şagirdlərin verdiyi suallar və irəli sürdüyü fərziyyələr dərsin gedişinə təsir edir. Müəllim isə bu prosesi istiqamətlənir. Bu da konstruktiv yanaşmadır. Bəli, düzdür. Müəllim dərsdən sonra öz fəaliyyətini təhlil edir. Güclü və zəif, bu da qiymətləndirmədə refleksiyadır. Güclü və zəif tərəflərini müəyyənləşdirir və növbəti dərs üçün dəyişikliklər planlaşdırır. Refleksiv yanaşma. Bəli, refleksivdə Bir müəllim AC, özünü 2 qiymətləndirir. BD. AC, 2B, A variantı. Fatimə xanım, ikinci sual. Müəllim dərsi elə təşkil edir ki, şagirdlərin bilik səviyyəsi, öyrənmə sürəti və ehtiyacları nəzərə alınsın. Təlim prosesi bu fərqlərə uyğun şəkildə çevik tənzimlənsin. Verilənlərdən hansı bu müəllimin yanaşmasına daha uyğundur? Burada onun adı nə idi? Əməkdaşlığa əsaslanandır da bu. Aha, İndi biz əməkdaşlığa əsaslanan seçməliyik də yenə. aha. Müəllim dərs zamanı şagirdlərin ehtiyac və bacarıq səviyyələrini izləyir. Bu müşahidələrə əsaslanaraq izah üsullarını, tapşırıqların həcmini və çətinlik dərəcəsini fərqli şəkildə tənzimləyir. Bu olmayacaq. Sual verirsiniz, yoxsa nöqtə qoyursunuz? Məncə budur. Ay, sual elə budur. Çünki deyir axı dərsi elə təşkil edir ki, şagirdin bilik səviyyəsi, öyrənmə sürəti, hər şey nəzərə alınır. Sözləri o idi da. Bəli, bəli, adaptiv yanaşmadır, düzdür. Getdik, üçüncüsü Flora xanım. Verilmiş fikirlərdən hansı yanlışdır? A. Adaptiv təlim tətbiq edildikdə şagirdlərin fərdi çətinlikləri əsasən aradan qalxır və bu səbəbdən müəllim fasilitator və fərdi dəstək göstərən rolu ikinci plana çıxır. Bu yanlışdır. Məncə ön plana çıxır. Ay, Müəllim Suyu, çünki burada fasilitatordur, istiqamət verir. bəli, bəli. Hələ adaptiv yanaşmada indi baxmısınızsa PDF-də yazmışdıq ki, əksinə adaptiv yanaşmada müəllimin funksiyaları çoxdur. Fasilitator, motivator, moderator, yəni əksinə ön plandadır. Yəni çoxdur rolları. Düzdür, elə yanlış istəyirdi budur. Jailə xanım. Bəli, müəllim. Müəllim dərsi elə təşkil edir ki, şagirdlər yeni mövzunu hazır məlumat kimi qəbul etməsin, əvvəlki biliklərini fəal şəkildə tətbiq edərək anlayışları özləri formalaşdırsınlar. Verilənlərdən hansı müəllimin yanaşmasının müsbət nəticəsi sayılmaz? Şagirdlər əvvəlki biliklərini yeni vəziyyətlərini tətbiq etməklə anlayışlar arasında əlaqə qurma bacarığını inkişaf etdirirlər. Bu olar məncə, yəni yeni yanaşma sayılır. Bəli, düzdür. Şagirdin əvvəlki biliklərə əsaslanaraq anlayışları özləri formalaşdırması, onların mövzuya fərqli baxış bucaqlarını müqayisə etməsi və düşünmə prosesini şuurlu şəkildə idarə etməsi imkan yaradır. Bu da düzdür. Məncə Bəli. şagirdlər bilikləri hazır formada almadıqları üçün öyrənmə prosesi uzanır və dərsin məqsədinə çatmaq üçün əlavə vaxt tələb olunur. Yox, ümumiyyətlə, yəni kurikulumda belə bir şey yoxdur, C variantı. Bəli, düzdür. Deməli, Jailə xanımdan sonra Nilüfər xanım, 5-ci sual. Dərsdən sonra müəllim dərsin gedişini təhlil edir. Hansı tapşırıqların şagirdlər üçün çətin olduğunu müəyyənləşdirir və növbəti dərsdə strategiyasını dəyişməyə qərar verir. Verilənlərdən hansı müəllimin yanaşması ilə uyğunluq təşkil edir? Müəllim dərs zamanı şagirdlərin mövzunu qavrama sürətində fərqlər olduğunu müşahidə edir. Buna uyğun şagirdlərə əlavə dəstək göstərir. Müəllim dərsin gedişini təhlil edərək şagirdlərin yaşadığı çətinliklərin səbəblərini müəyyənləşdirir və nəticələrə əsaslanaraq növbəti dərs üçün təlim strategiyalarını yenidən planlaşdırır. Burada növbəti dərsdə strategiyasını dəyişməyə qərar verir müəllim. Aha. C variantı. Müəllim dərsin əvvəlində açıq sual verir, şagirdlərin fikirlərini və fərziyyələrini dinləyir. Verilən istiqamətləndirici suallar əsasında onların mövzunun əsas anlayışlarını öz mühazirələri ilə müəyyənləşdirilməsinə imkan verir. Müəllim İndi bir dərs zamanı şagirdləri kiçik qruplara bölür, onlara ortaq tapşırıq təqdim edir və qrup üzvlərinin fikir mübadiləsi apararaq birgə həll yolları tapmasına şərait yaradır. Müəllim yeni mövzuya başlamazdan əvvəl şagirdlərin mövcud anlayışlarını üzə çıxarır, suallar vasitəsilə onların özlərini nəticəyə gəlməsinə imkan yaradır.
Müəllimə, burada müəllim dərsdən sonra dərsin gedişini təhlil edir, hansı tapşırıqların şagirdlər üçün çətin olduğunu müəyyənləşdirir və strategiyanı Aha. dəyişdirir. Ay sağ ol. Burada İndi B variantıdır müəllimə. ay sağ ol. Bəli. Planlaşdırır görürsüz. Düzdür. Oldu. Tamam. Bu mövzuda çətinliyiniz yoxdur ki, istəyirsiniz biraz da buradan edək. Yoxsa keçək. Brunnerlə Rogersi vermişdim. Bu mövzudan biraz da işləsək olar müəllimə. Hə, olar, Biraz çətin bəli. mövzudur. Tamam. 6-cı sual Dürdane xanım oxuyun. Dürdane xanım. Fatimə xanım, siz oxuyun. Aha, bəli. Müəllim dərs zamanı şagirdləri qruplara ayırır. Hər qrupa birgə həll tələb edən tapşırıq verir. Qrup üzvləri rolları bölüşdürür, bir-birinin fikirlərini müzakirə edir və yekun cavabı birlikdə əsaslandırırlar. Müəllim müzakirəyə müdaxilə etmir, yalnız əməkdaşlığı və qarşılıqlı ünsiyyəti təşviq edən suallar verir. Bu vəziyyətdə müəllimin pedaqoji yanaşması haqqında hansı fikir yanlışdır? Müəllim şagirdlər arasında müsbət qarşılıqlı asılılıq yaradaraq öyrənmə prosesini gücləndirir. Yanlışdır. Müəllim iş prosesində şagirdlərin qarşılıqlı fəaliyyətini strukturlaşdırır. Bu yanaşmada əsas məqsəd qrup üzvlərinin rolları dəqiq yerinə Üzrlü sayın. Bu yanaşmada əsas məqsəd qrup üzvlərinin rolları dəqiq yerinə yetirməsidir. Tapşırığın məzmununda daha çox prosesin özü ön planda tutulur. Müəllim biliklərin birgə müzakirə və qarşılıqlı fikir mübadiləsi yolu ilə formalaşması şərait yaradır. Müəllim təlim prosesində fasilitator rolunda çıxış edərək əməkdaşlıq mühitini dəstəkləyir. Burada cavablar bir-birinə çox yaxın oldu. Mən ayırd eləyə bilmədim. Baxın, deyir müəllim dərs zamanı şagirdləri qruplara ayırır. Hər Əməkdaşlıq qrupa, əsaslandı. bəli, birgə həll tələb edən tapşırıq verir. Zaten qrup işidirsə birgə həll yolu olmalıdır. Qrup üzvləri rolları bölüşdürür. Bir-birinin fikirlərini müzakirə edir. Yekun cavabı birlikdə əsaslandırırlar. Göz hamısı birlikdədir. Müəllim müzakirəyə müdaxilə etmir, yalnız əməkdaşlığı və qarşılıqlı ünsiyyəti təşviq edən suallar verir. Bizə də deyir ki, müəllimin pedaqoji yanaşması nəsədə hansı fikir yanlışdır. Siz deyirsiniz ki, buradakı bütün cavablar oxşuyur. Məsələn, C-yə baxaq. Deyir, bu yanaşmada əsas məqsəd qrup üzvlərinin rolları dəqiq yerinə yetirməsidir. Yəni, müəllimin əsas məqsədi odur ki, qrup üzvləri rollarını dəqiq yerinə etsin. Və tapşırığın məzmunundan daha çox prosesin özü ön planda tutulur. Amma əksinə oldu. Tapşırığın məzmunu daha ön planda tutulur. Bəli. Başa düşdüm mən, başa düşdüm. Dürdane xanım qayıtdınız, yoxsa bir dəfəlik çıxdı? Yox, buradadır. Dürdane xanım, Mən də buradayam, üzrlü sayın. buyurun. 7-ci sual. 7-ci sual. Müəllim dərsi elə təşkil edir ki, şagirdlər qarşılıqlı əlaqə və birgə fəaliyyət vasitəsilə öyrənsin, fikir mübadiləsi aparsın və ortaq nəticələr əldə etsinlər. Verilənlərdən hansı müəllimin yanaşması ilə uyğunluq təşkil edir? Müəllim dərs prosesində şagirdlərin fərdi xüsusiyyətlərini öyrənmə imkanlarını müşahidə edir. Müşahidələrə əsaslanaraq tapşırıqların səviyyələrini uyğunlaşdırır. Burada birgə fəaliyyətə aid heç nə yoxdur. Əməkdaşlıqdan söhbət gedir burada. Müəllim dərsə düşündürücü bir vəziyyətlə başlayır. Şagirdlərin ilkin fikirlərini yox, bu da deyil. Müəllim dərs bitdikdən sonra təlim prosesini yox, bu da deyil. Müəllim şagirdlərə eyni tapşırıq çərçivəsində fərqli məsuliyyətlər verir. Onların qarşılıqlı müzakirə apararaq iş birlikdə planlaşdırmasına və ümumi qərara gəlməsinə imkan yaradır. Elə məncə budur. Bəli. Eyni dokunu yerinə həll etməyə qarşı müəllim dərsin sonunda əldə olan nəticələri yox, bu da deyil. Onu da deyildi. Çünki burada qarşılıqlı müzakirə var, birlikdə planlaşdırma var və ümumi qərar var. Ay, sağ ol, düzdür, əla. Flora xanım, 8. Müəllimin yanlışa yol verdiyi situasiyanı müəyyənləşdirin. Müəllim şagirdləri qruplara bölür və tapşırığın məqsədini izah edir. Qruplar öz fəaliyyət planlarını müəyyən edir, fikir mübadiləsi aparır və nəticələri birlikdə təqdim edirlər. Müəllim yalnız istiqamət verici
ekran getdi. İstiqamət verici suallarla prosesi dəstəkləyir. Bu doğrudur. Bu effektiv qrup işidir də. Yəni müəllim burada Bəli, düzdür. uşaqlara, yəni bələdçi rolundadır, istiqamət verir. Bəli. Sonra B variantı, deməli, müəllim sinifdə fərqli bilik səviyyələrini nəzərə alaraq tapşırıqları müxtəlif çətinlik dərəcələrində təqdim edir və dərsin gedişində şagirdlərin ehtiyaclarına uyğun olaraq dəstək formasını dəyişir. Bu da differensial təlimə uyur. Hər Düzdür. şagird yönümlü yanaşma var. Bəli. Müəllim dərsin sonunda nəticələri təhlil edir, hansı mərhələdə çətinlik yarandığını müəyyənləşdirir və növbəti dərsdə istifadə edəcək metodları buna uyğun yenidən planlaşdırır. Burada da refleksiyadır da müəllimə ki, yəni növbəti Bəli, dərsə bəli. daha effektiv dərs Evet, qurmaq bu üçün. reflektiv yanaşmadır, düzdür. B variantı, müəllim qrup işi zamanı hər qrup üçün fəaliyyət mərhələlərini və gözlənilən nəticələri əvvəlcədən dəqiqləşdirir və qrupları buna uyğun şəkildə yönləndirərək planın dəyişdirilməməsini məqsədə uyğun sayır. Bizdən elə səhvi istəyirdilər də. Bəli, bəli. Məncə elə dedi. Çünki burada müəllim uşaqların işinə qarışır da, yəni deyir ki, dəyişmək olmaz planı. Bir Bəli. çərçivə qoyur, yaradıcılığını uşaqların əlindən alır. Aysa deyir ki, evet, doğrudur. Bir çərçivə qoyur, deyir və buna uyğun olun. Bu şəkildə yönləndirir və planı dəyişdirmir. Düzdür, yanlışdır. Deməli, Nilüfər xanım 9. Nə uzun oldu? 9. 9 getdi, məndə görünür. Doğrunun altına doğru, yanlışın altına yanlış. Yox, o deyil. O deyil, 9. Gördüm mən. Müəllim dərsin əvvəlində şagirdlərə belə bir sual ünvanlayır. Sizcə niyə eyni məsafəni qaçan 2 nəfərdən biri daha tez yorulur? Şagirdlər şəxsi təcrübələrinə əsaslanaraq müxtəlif cavabları irəli sürür. Müəllim daha sonra şagirdləri qruplara bölür və hər qrupa fərqli fiziki fəaliyyət növlərini müqayisə etməyi tapşırır. Dərsin sonunda şagirdlər yeni öyrəndikləri məqamları qısa şəkildə yazılı formada ifadə edirlər. Verilmiş dərslərə bağlı aşağıdakı fikirlərdən hansı yanlışdır? Dərsin başlanğıcında verilən açıq sual şagirdlərin əvvəlki bilik təcrübələrini fəallaşdıraraq mövzuya maraq yaratmağa xidmət edir. Şagirdlərin qruplar şəklində müxtəlif fiziki fəaliyyətləri müqayisə etməsi anlayışların səbəb-nəticə əlaqələri arasında formalaşmasına şərait yaradır. Fərqli cavabların səsləndirilməsi şagirdlərin mövzuya müxtəlif baxış bucaqlarından yanaşmasına və tənqidi düşünməsinə imkan verir. Dərsin sonunda yazılı refleksiya mərhələsi şagirdlərin öyrəndiklərini ümumiləşdirməsinə və düşünmə prosesini dərk etməsinə kömək edir. Dərsdə əsas anlayış artıq qruplar tərəfindən araşdırıldığı üçün müəllimin dərsin sonunda anlayışı yenidən əlaqələndirilməsinə və ümumiləşdirməsinə ehtiyac qalmır. Burada D doğrudur müəllimə. Aha, Yanlışı götürməliyik. bəli. Fiziki fəaliyyət növlərini müqayisə etməyi tapşırır. Onlarla yeni yapmışlar. Yazılı formada ifadə edirlər. Dərsin başlanğıcında verilən fərqli cavablar. 7 müəllimə. Ay sağ ol, bəli. 7. Əla. Oldu, sağ ol. Buyurun. Edək biraz da bundan. Burada bilsiz nədir? Qısacası, deməli bir neçə yanaşma var da. Konstruktivizm, indi o Brunner nəzəriyyəsindən gəlib. Konstruktivist, yəni burada aktiv rolda olan şagirddir. Belə deyək də, buna hətta belə deyir, mənası nədir? Bilik qurucusudur, şagirddir bilik qurucusu. Yəni şagird özü, müəllim bir dərsin izahını əvvəlcədən vermir. Şagird özü gedir, yəni nə bilim müşahidə aparır, təcrübə aparır, sınaqdan keçirir və onlara uyğun olaraq bir nəticəyə gəlir, bir qaydaya gəlir. Yəni ki, buna deyirik induktiv məntiq. Yəni nümunələrdən özü gəlir bir qaydaya. Buna deyirlər konstruktivist yanaşma. Özü kəşf edərək, özü araşdıraraq öyrənir. Bəli, müəllim də burada fasilitator rolundadır. Resursla təmin edəcək, lazım gələrsə istiqamət verəcək, yönləndirəcək. Yəni o boyda dərsin içində bir dənə bax bunu bilməyiniz yetərli olur. Yəni əsas mahiyyət budur. Bir də onun içində belə bir cümlə var idi.
spiralvari kurikulum. Orada da deyirdi ki, şeydən danışıram, Brunnerdən. Orada da deyirdi ki, məsələn, Piaget deyir ki, uşaq yaş artdıqca zehin, idrak, beyin inkişaf edir. Brunner onu təqzib edirdi. O hazırlıq anlayışını təqzib edirdi. Deyirdi, niyə? Uşaq 1-ci sinifdə oxuyanda da çətin mövzunu öyrənə bilər. Məsələn, orada nümunə vermişdik ki, cazibə qüvvəsini. Necə öyrənə bilər? Sadələşdirilmiş versiyada. Deyirdi ki, uşağa niyə qırıq-qırıq keçirsiniz ki, 7-ci sinifdə bu cazibə qüvvəsini keçər. Deyir, elə bunu sadələşdirilmiş versiyada 1-ci sinifdə, yəni neyniyin? 1-ci sinifdə sadələşdirilmiş versiyasını keçin, ondan sonra 2-ci sinifdə biraz mürəkkəb, 3-də biraz mürəkkəb, getdikcə yəni mürəkkəbləşsin. Bu oldu Brunner nəzəriyyəsi, konstruktivist yanaşma. Sonra var bir də adaptiv yanaşma. Adaptiv yanaşmanın içində siz görəcəksiniz differensial təlimi. Yəni ki, o müxtəlifliyi nəzərə alsın, fərqliliyi nəzərə alsın, müxtəlif çətinlik səviyyəsinə tapşırıqlar versin və s. və ilə axırda, yəni onu görəcəksiniz. Reflektiv yanaşma da nədir? Bu refleksiya var idi. Refleksiyada necə ki, uşaqlar özlərini qiymətləndirirdi ya. Reflektiv yanaşmada isə müəllim özünü qiymətləndirir. Yəni dərs bundan ibarət idi. Əslində belə deyim, əslində bildiyimiz şeylər idi. Prosta burada biraz da mövzu olsun deyə genişləndirib təzə terminlərlə veriblər bizə. Sonra bu əməkdaşlıq əsaslı yanaşma da ki, bizim öyrəndiyimiz interaktiv təlim. Yadınızdadsa keçmişdik, qarşılıqlı birgə fəaliyyət. Bax, ondan danışır yəni. Refleksiv də refleksiyadır da müəllim, eləmi Bəli, qiymətləndirmə? reflektivdə müəllimin öz fəaliyyətini qiymətləndirməsi. Refleksiv də deyirlər, reflektiv də deyirlər. Refleksiya da şagird özünü qiymətləndirir. O dərsin refleksiya mərhələsi var, son mərhələsi. Müəllim deyir, uşaqlar indi biz nə keçdik, nə öyrəndik? Hərə öz öyrəndiyini və ya da ona qaranlıq qalan məqamları deyir. Bir də var refleksiv yanaşmada isə müəllim öz fəaliyyətini. İndi müəllim baxır bugünkü dərsin sonuna görüm şagirdlərim nə dərəcədə aktivdir. Yoxsa baxıram ki, heç düzəməlli başa düşməyiblər. Buna görə də nə edirəm? Növbəti dərsimi buna görə planlaşdırıram. Belə, Brunneri də yəqin ki, vermişəm deyə düşünürəm. Amma səsiniz gəlmir. Bu kişini vermişəm evə. Yox, müəllimə, indi qrupa girdim, yox idi bunun PDF-i və videosu da. Tamam, bəs Rogers? Yox, sadəcə 2 dənə video atmısınız. Tədrisdə dizayn düşüncəsi, səriştə əsaslı tapşırıqların hazırlanması, onların PDF-ləri var bir də. Vəssalam. Dizayn düşüncəsi, onda ona gələk. 118. Brunneri onda bugün verəcəm. Bəyək o konstruktivizmi danışırdı mı? Bax, oydu. Bu tədrisdə dizayn düşüncəsini də artırıblar bura. Çox mənasız bir dərsdir. Deməli, səhifə 118. Çətin deyil, asandır. Prosta belə, nə bilim, mənasız bir dərsdir də, dərs olsun deyə əlavə ediblər. Deməli, birinci kim Yəni idi? biz bunu zaten digərlərinin içərisində keçirdik. Yəni də, yəni. Empatiya, yəni bu hamısı Bəli, bəli. Prosta deyirlər, nətər eləyək ki, görsən mövzuların sayını artıraq. Beyinləri qarışdıraq. Yəni, o cümləni deyəcəydim ki, beynimizi necə qarışdıra bilər. bəli də, yəni, vallah, nə bilim. Nəsə. Dürdanə xanım, birinci sual. Birinci sual. İdeya yaratma mərhələsində müəllimin ən yaxşı ideyanı tez tapmaq tələbi niyə yanlışdır? Çünki bu mərhələdə ideya yaratmaq. Çünki bu mərhələdə vaxt məhdudiyyəti yaradıldıqda şagirdlərin motivasiyası azalır, fəaliyyət səmərəsiz olur. Elə bu deyilmi? Oxum variantları. Səmərəsiz olur deyir, ha? Yox, əksinə. Yanlış istəyir, yəni. Yanlış istəyir də bizdən, ona görə çaşqın qaldım. Çünki bu mərhələdə vaxt məhdudiyyəti yaradıldıqda şagirdlərin motivasiyası azalır və fəaliyyət səmərəsiz olur. Bu yanlış variant. Yox, bu yanlış deyil, düzdür də. Əgər vaxt məhdudiyyəti qoysan, uşaqda belə motivasiya azalacaq da tələsəcək, tapa bilməyəcək və səmərəsiz olacaq bu. Bu düz fikirdir. Səmərəsiz olacaq. Bu düzgün fikirdir. Çünki ideya yaratma mərhələsində əsas məqsəd problemi tam izah etməkdir. İdeya irəli sürmək isə sonrakı mərhələlərə aiddir. Mərhələsində əsas məqsəd problemi izah etməkdir.
bu mərhələnin məqsədi düzgün ideyanı seçmək deyil, mümkün qədər bu hansı mövzudur, bilmədiyim yerdən gəldim. Çünki bu mərhələnin məqsədi düzgün ideyanı seçmək deyil, mümkün qədər çox və müxtəlif ideya yaratmaqdır. Eyni zamanda fərqli baxışlar bu mərhələnin əsas şərtidir. İdeya yaratmaq C variantı. Çünki ideyaların qiymətləndirilməsi bu mərhələdə müəllimin deyil, sonraki mərhələdə bu vəbşi deyil. Çünki ideya yaratma mərhələsində yalnız texniki cəhətdən yox, bu da deyil. Mənə elə gəlir C variantıdır. Çünki Bəli. mümkün qədər çox və müxtəlif ideya yaratmaq olmalıdır məqsəd, fərqli baxışlar açısından. C dediniz də, düzdürmü? Bəli, C Hə, variantı. bəli, C-dir yanlış. Çünki bu mərhələnin məqsədi düzgün ideyanı seçmək deyil, deyir. Mümkün qədər çox və müxtəlif ideya yaratmaqdır. Eyni zamanda fərqli baxışlar bu mərhələnin əsas şərtidir. Baxın, burada da nə deyir? İdeya yaratma mərhələsində müəllimin ən yaxşı ideyanı tez tapmaq tələbi niyə yanlışdır? Bəli, C bizim doğru cavabımız. 2-ni oxusun Fatimə xanım. Biraz uzun oldu. Günün şanslısı mən oldum. Sizə düşürəm hərdən. Aparılan müşahidələr nəticəsində şagirdlərin ev tapşırıqlarını vaxtında yerinə yetirməməsi müəyyən edilmişdir. Araşdırma nəticəsində problemin əsas səbəbinin tapşırıqların təqdimat formasının aydın olmaması olduğu aşkar edilmişdir. Şagirdlər dizayn düşüncəsinin ideya yaratma mərhələsində bu problemi həll etmək üçün rəqəmsal tapşırıq izləmə alətinin yaradılmasının ən uyğun həlli yolu olduğunu seçmişlər. Bu mərhələdə şagirdin dizayn düşüncəsinə əsasən prototipləşmə bacarığının ən düzgün əks etdirən fəaliyyət hansıdır? Yəni ki, seçilən ideyanın daha uyğun ideya, necə deyim fikrimi, ən yaxşı ideyanı irəli sürməlidirlər də, ən yaxşı ideya yerinə yetirilməlidir, elə başa düşdüm. Baxın, bizdə bu nə deyir? Rəqəmsal tapşırıq izləmə alətinin yaradılmasını ən uyğun həll yolu kimi seçiblər. Ki, ən uyğun həll yolu rəqəmsal tapşırıq izləmə aləti yaradaq. İndi də bizə deyir ki, bu mərhələdə şagirdin dizayn düşüncəsinə əsasən prototipləşmə bacarığını ən düzgün əks etdirən fəaliyyət nədir? Prototipləşmə nə idi? Yəni seçilən ən yaxşı ideyanı yox da yerinə yetirmək. İdeyanı gözlə görünən, əllə tutulan vəziyyətə gətirmək. Aha. İndi rəqəmsal tapşırıq izləmə alətinin bütün funksiyalarını əhatə edən tam proqram təminatı hazırlamaq. Bu doğru olar da. Rəqəmsal tapşırıq izləmə alətinin bütün funksiyalarını əhatə edən tam proqram təminatı hazırlamaq. Burada belə deyim də, baxı hələ prototipləşmədir. Bu necə mükəmməl edə bilər ki bunu? Tam əhatə edə bilər. Sınaqdan keçirmədə olacaq o. Hə, hələ sınaqdan keçirəndə də bəzən görürük ki, çatışmayan tərəflər var. Bir də təzədən dala qaydırıq, təzədən o təkmilləşdiririk. Tapşırıq izləmə alətindən istifadə qaydasını izah edən ətraflı metodik vəsait tərtib etmək. Metodik vəsait demə daxı. Metodik vəsait kitaba deyirlər. Rəqəmsal dedi. Alətin əsas funksiyalarını əks etdirən sadə maket və ya interaktiv nümunə hazırlayaraq onu məhdud istifadəçi qrupu ilə sınaqdan keçirtmək. İndi bu sınaqdan keçməyə aid olacaq. Yox, bax burada dedi də maket və ya interaktiv nümunə hazırlayaraq. Onu da prototipləşdirmə deyirlər. Ay, elə budur. Düzdür. Tamam, getdik Flora xanım 3-cü. Flora xanım. Yoxdur. Jalə xanım siz oxuyun. Şagirdlər dizayn gəlir. Hə, indi gəlir, oxuyun. Şagirdlər dizayn düşüncəsi prosesi çərçivəsində texniki cəhətdən tam işlək olmayan sadə poster və sxem hazırlayıblar. Bu yanaşma dizayn düşüncəsinə nə dərəcədə uyğundur? A. Uyğun deyil, çünki prototip bütöv texniki baxımdan tam işlək və real şəraitdə istifadə oluna bilən məhsul olmalıdır. Bu səhv fikirdir, çünki prototip necə deyim, sonradan da dəyişdirilə bilər də. Flora xanım, gəlin belə eləyək. Bax, sualı oxudunuz, Yəni son işinizi məhsul deyil asanlaşdırın. axı bu. Bəli. Hə, işinizi asanlaşdırın da. Birinci bunu tapın, sualı oxudunuz. İndi deyin, uyğundur, uyğun deyil ümumiyyətcə. Uyğun deyil.
bu yazılan ad düz gəlmir Yox, bunda. Doğru aya cavab baxmayaq, deyil. variantlara baxmayaq. Fikir olaraq uyğundur, yoxsa uyğun deyil? Bu yanaşma düşüncəsi nə dərəcə uyğundur? Bu uyğunda axı müəllim, bu prototipdir Aha, də, yəni bu son məhsul deyil. uyğundur. Bu Deməli, sonradan dəyişdirilə bilər. onda uyğun deyilləri silirik. Qaldı yerdə iki variant. C-nan E. İndi tapın görək hansıdır. Tamam. Uyğundur çünki prototipin mükəmməl və ya tam işlək olması vacib deyil. Əsas məqsəd ideyanı görünən və test edilə bilən formaya salmaqdır. Bu doğru gəlir mənə. E-yə də Aha. baxaq. Uyğundur, lakin yalnız müəllim tərəfindən hazırlanarsa pedaqoji baxımdan məqsəd uyğun sayılır. Xeyr, şagird yönümlüdür. Bu Bəli, dizayn düşüncəsi bu səhvdir. C olacaq. bəli, düzdür. Getdik Şahilə xanım 4-cü sual. Bəli, müəllim sinifdə məktəbdə su israfının azaldılması mövzusunu fəaliyyət planlaşdırır. Şagirdlər empatiya mərhələsində müşahidə aparır, lakin ideya yaratma mərhələsində yalnız səthi və oxşar həllər irəli sürürlər. Vəziyyətdə müəllimin dizayn düşüncəsi prinsiplərinə uyğun, məqsədə uyğun praktik addımı hansı variantda əks olunub? Su israfının azaldılmasında fəaliyyət planlaşdırılır, müşahidə aparır. Şagirdlərin irəli sürdüyü ideyalardan birini seçir və prosesi sürətləndirmək məqsədilə birbaşa prototipləşmə mərhələsinə keçir. Yox, birbaşa keçmədi axı. Yox, məncə. İdeya yaratma mərhələsini dayandırır, problemi müəllim baxış bucağından daha konkret və texniki şəkildə yenidən izah edir. Müəllim baxış bucağından yəqin ki, yoxdur. Burada da elə bir şey. Şagirdləri qısa müddətlik empatiya mərhələsinə geri yönəldir. Sual forması vasitəsilə problemi yenidən ifadə etdirməyi təşkil edir və beyin həmləsi üsulları ilə ideyaların şaxələndirilməsini təşviq edir. Bu ola bilər müəllimə, çünki Bəli. orada tam olaraq yaratmamışdılar. Müəllim yenidən deyir ki, yəni elə fərz edin ki, yenidən nəsə düşünür və daha yaxşı şeylər irəli sürün ideyalar. Ay sağ ol. Düzdür, əla, bəli. 5-ci sual Nilüfər xanım. Məktəbdə şagirdlər üçün nəzərdə tutulmuş istirahət guşəsindən az istifadə olunur. Müəllim bu problemi dizayn düşüncəsi yanaşması ilə həll etməyi təklif edir. Bu yanaşmaya uyğun olaraq şagirdin ilk olaraq atmalı olduğu məqsədə uyğun addım hansıdır? İstirahət guşəsinin dizaynını dəyişmək üçün müxtəlif hazır dizayn nümunələrini araşdırmaq, şagirdlərin istirahət guşəsindən narazılıqlarını anlamaq üçün onların fikirlərini və ehtiyaclarını öyrənmək, məkanın daha estetik görünməsi üçün rəng və mebel seçimlərini müəyyənləşdirmək, mövcud problemi tez bir zamanda aradan qaldırmaq üçün rəhbərliyə konkret təklif təqdim etmək, istirahət güşəsinin funksionallığını artırmaq üçün ilkin dizayn eskizləri hazırlamaq. Doğru addımı götürməliyik də müəllimə buradakı İlk olaraq atmalı olduğu addım, bəli. dizayn düşüncəsi yanaşması ilə həll etməyi təklif edir. Müəllim şagirdə təklif edir. Dizayn düşüncəsi yanaşması ilə həll etməyi. Burada müəllimə istirahət güşəsinin dizaynını dəyişmək üçün müxtəlif hazır dizayn nümunələrini araşdırmaq. Yəni Burada araşdırmaqda var müəllimə. Bir də hazır ilkin dizayn eskizləri hazırlamaq. amma eskizə belə deyək də, bizdə deyir ki, ilk olaraq məktəbdə şagirdlər üçün nəzərdə tutulmuş istirahət guşələrindən az istifadə olunur. Müəllim belə bir problemimiz var. Müəllim bu problemi dizayn düşüncəsi yanaşması ilə həll etməyə təklif edir. Uşaqlar, bizim belə bir problemimiz var, gəlin dizayn düşüncəsi ilə həll edək. İndi deyir ki, bu yanaşmaya uyğun olaraq ilk olaraq hansı addım atılmalıdır? Bax, indi bir-bir deyirəm. Məsələn, A-da deyir ki, istirahət güşəsinin dizaynını dəyişmək üçün müxtəlif hazır dizayn nümunələrini araşdırmaq. Bu artıq burada deyir ki, müxtəlif hazır dizayn nümunələrini. Biz lazımdır, bəli. özümüz ideya yaratmalıyıq. Getdi. B qalsın hələ. Məkanın daha estetik görünməsi üçün rəng və mebel seçimlərini müəyyənləşdirmək. Bu şagirdə artıq deyil müəllimə düşünürəm. Yox. Bu ideya yaratmadır. Yəni ki, empatiya, problem, ideya 3-cü mərhələdir. Bu deyil. Biz axı deyir ilk olaraq. D-də deyir ki, mövcud problemi tez bir zamanda aradan qaldırmaq üçün rəhbərlik konkret. D-də deyil. İstirahət güşəsini artırmaq üçün ilkin dizayn eskiz. Bu eskiz hazırlayırsa Eskiz də olmadığı prototipdir. üçün bəli. Onda B variantı. Prototipdə 4-cüdür.
B variantı deyir ki, istirahət güşəsindən narazılıqlarını anlamaq üçün. Bax, istirahət güşəsindən az istifadə olunur. İnsan niyə bir şeydən az istifadə edər? Yəqin ki, o mənim xoşuma gəlmir, mənə uyğun deyil və s. İndi onu anlamaq üçün onların fikirlərini və ehtiyaclarını öyrənmək. Yəni, birinci addım empatiya. Yəni bizdən də ilki soruşur. Birinci nə etməliyik? Qısacası, çətin mövzu deyil, 5 addımdan ibarətdir. Yəni bir problem var. Həmin problemi birinci empatiyanla, yəni empatiyadan soruşuram, müsahibə keçirirəm, soruşuram, niyə bu sənə uyğun deyil? Yəni problemi müəyyən etməyə çalışıram. Sonra həll etməyə çalışır. Aysa sonra ikinci addımda artıq problem tam müəyyənləşir ki, aha, problem tam olaraq budur. O insan qarşısına problem çıxan kimi nə deyirsən? Üçüncü addım. Mən nə edə bilərəm ki, bu problemi aradan qaldırım? Beynimizə həmin dəqiqə çoxlu ideyalar gəlir. Bəli. Aha, ideyalar da gələndən sonra indi o ideyalar bizim beynimizin içindədir də. Onu bir də gözlə görünən vəziyyətə gətirmək lazımdır. Bir dənə düşünün, bu şəhərcik salırlar. Əvvəlcə nə edirlər? Bir stol boyda onun maketini düzəldirlər. Burada belə bina olacaq, burada park olacaq, burada maşın stayanka və s. və axır. Görürsüz, birinci gözlə görünən vəziyyətə gətirir də maketini düzəldir. Və yaxud da nə bilim, şəklini çəkir və s. və axır, eskizini çəkir. Yəni prototip halına gətirir. Ən sonda da test, yəni sınaqdan, təcrübədən keçirir. Təcrübədən keçirəndə də təbii ki, görə bilər də hardasa çatışmayan tərəfi var. Təzədən qayıdır dala. Qayıdır ki, görüm o çatışmayan tərəf nədir, onu bir də aradan qaldırım. Belə, elə çətin bir dərs deyildi əslində. İndi gedək bir dənə sınaq işləyək, deməli. Keçən dəfə bunun 30'unu işlədik, 20'si qaldı. Belə mi götürüm? Yenə aşağıdan çat yerinə yazacaqsınız. Hı. 31. Dərsdəyəm. Hı. Hamı iştirak eləsin. Niyə hamı yazmır cavab? Deməli, şairlər tarixi bir dövrün yazılı mənbələrini, tarix dərsidir, həmin dövrə uyğun olan dil normalarını və Azərbaycan dilinin dil qaydalarıdır. Yəni ki, burada sadəcə fənlər arası var, B yazanlar düz yazıb. Yox, fən daxili yoxdur, nə tarixin məzmun xətti yoxdur, nə də Azərbaycan dili. Azərbaycan dilində bir dənə dil qaydalarıdır. Nəyə görə dedim? Yazılı mənbələri araşdırır, yazılarla bağlı nəsə elə bir şey, ona görə fən daxil Yox, dedim ola bu bilər. tarixin yazılı mənbələridir. Bu isə Azərbaycan dili məzmun xəttidir. Müəllimə, mən bu dərs keçiriləndən sonra qoşulmuşdum qrupa, özüm oxuyanda. Fənn üstün bir dənə qısaca deyə bilərsiniz? Fənn üstüdə həyati bacarıq olmalıdır. Yəni fənn bacarığı yox. Bir var deyirəm ki, sualı oxuyuram, deyirəm ki, hesablayır. Hesablayır artıq fənn bacarığıdır. Çünki hesablama deyən kimi ağlıma ilk gələn fənn riyaziyyatdır. Deyirəm ki, yazır fənn bacarığıdır. Çünki yazı yazmaq deyən kimi ağlıma həmin dəqiqə Azərbaycan dili fənni gəlir. Yəni görürsüz bunlar fənn bacarığıdır da. Fənn bacarığı nədir? Həmin fənnin məzmun xəttləri, bacarıqları. Sizdə nədir ixtisas? Biologiya. Hə, biologiya. Yəni məsələn biologiya məzmun xəttləri nədirsə, o sizin fənninizin bacarıqları sayılır. Bir də var həyati bacarıqlar.
Həyati bacarıqlara daxildir sosial bacarıqlar, yəni ki, ünsiyyət, əməkdaşlıq, dinləmə, 4K bacarıqları, tənqidi təfəkkür, yaradıcı təfəkkür, problem həll etmə. Problem sırf real həyata aid olmalıdır. Nə bilim, layihə hazırlanması və bunlar olur həyati bacarıqlar, yəni fənn üstü. Uşaq bunu tətbiq etməlidir. Uşaq burada həyati bacarığı göstərməlidir. Bir var fənn bacarığı, uşaq filan məsələni yazdı, bunu araşdırdı. Bunu onsuz da fənn tələb edir də, ona görə edir. Bir də var ki, sırf real həyatdır və onu edir. Bu artıq şagirddən həyati bacarıq tələb edir, fənn bacarığı yox. O olur Başa fənn düşdüm üstü. müəllimə. Çox sağ olun. Buyurun. 32. Deməli, 32-yə fərqli cavablar verirsiniz. Bu, Nilüfər xanım 2 dənə cavab yazmısınız. Şeyini səhv yazdım. D səhv Hə, oldu. Y yazdım. tamam, tamam. Bir saniyə görüm burada kimlər var. Elgin müəllim, niyə cavab yazmırsınız? Deməli, şagird ona tapşırılan rollu oyunda yaxşı çıxış etmək üçün müxtəlif üsullar sınaqdan keçirir. Bir dəfə də sizlə bu tip eləmişdik, o da Miqin sualı idi. Sınaqdan keçirir, tətbiq etməyin açar sözüdür. Bu yazanlar düz yazın. 33. Müəllimə, əvvəlki sualda nə idi? Cavab? Bakı, tətbiq etmək. Sınaqdan keçirir, tətbiq etməyin açar sözüdür. Aha. Tamamdır Dənə xanım. Hamı aktivlik iş eləsin. Deməli, dərs müddətində 2 şagird Nuray ilə Tural, eyni vaxt icazə alıb çölə çıxırlar. Sonra müəllim çıxır görür ki, bunlar sən demə orada mübahisə edirmişlər. Müəllimin hansı addımı doğru olmaz? Doğru olmaz. B variantı bəli. Niyə? Çünki burada müəllim təkcə bir nəfəri dinləyir, bir nəfərə görə qərar verir. Bu olur avtoritar sistem. Əslində müəllim nə etməli idi? Hər ikisini sona kimi dinləməli idi. Burada bir tərəfli qərar verir deyə B səhvdir. 34.
Sual mı çox uzundur, yoxsa niyə belə gec-gec yazırsınız? Mən 2 cavab arasında qalmışam və çox qəribə şəkildə. Deməli, 34-də D, C belə bir cavablar yazılıb. Deyir, verilən addımlardan hansında müəllim-şagird münasibətlərində səhvə yol verilməyib? Verilməyib. Ayda müəllimə, mən səhv yazmışam. Mən səhvə yol veriləni götürmüşəm öz fikrimdə. Müəllimə, Tamam. mən də elə götürmüşəm. Səhvə yol Diqqətli verilməmişdir. olun da. Sözünü görməmişəm. Tamam, yazın cavabı. Ay, yox, bilmədim. Deməli, baxaq E-yə, dərsdə görmə məhdudiyyəti olan şagirdi ön sırada əyləşdirir. Deməli, uşağın görmə məhdudiyyəti var, yəni çox zəif görür. Və onu eşidərək öyrənməsini də təmin edir. Nə yaxşı müəllimdir bu. Çox gözəl. Bəli, burada müəllim-şagird münasibətində səhvə yol verilməyib. A-da baxaq nədir? Dərs başlayar başlamaz müəllim deməli, şagirdi Aynuru, lövhəyə dəvət edir. Tamam, ad günü təbii ki. Sinif yoldaşları da şagirdə xoş arzusunu bildirirlər. 25 uşaqdırsa, getdi dərsin 25 dəqiqəsi. Olmaz. Bəli, uşağın xoş gününü təbrik edə bilərik 1-2 dəqiqə. Daha bir hamıya söz verim, olmaz. Ona görə yanlışdır. Mənə bəs C-ni də götürə bilmirik. C də uyğun gəlir C. biraz. Yox, C-də nəsihət avtoritar sistemdədir. Oturduram qabağında, o susur, mən ancaq öyüd nəsihət verirəm. Demokratik üslubda çağırış və məsləhətdir. Səninlə belə bir məsləhət etmək istəyirəm. Sən nə deyirsən? Yəni qarşılıqlı qərar vermək. Müəllimə, mən Y-də niyə 2 cavab yazmışam? Niyə A-la Y-nin arasına? Orada şagirdi ön sırada əyləşdirirdi. Biraz çaşdım ki, indi bunu fərqləndirir deyə bunu səhv Yox, götürməzlər. görmə məhdudiyyəti olan uşaqları onsuz da ön sırada əyləşdirmək lazımdır. Görməsi zəifdir axı. Biraz cəld olaq. Deməli, 35-ci suala baxaq.
Burada yeni mövzunu izah edərkən, artıq izah edərkən deyir, kinestetik, audial öyrənənləri nəzərə alıb, əlavə tapşırıqlar planlaşdırır. Nəysə, fərqli yanaşmalar tətbiq etməklə hər bir şagirdin öyrənmə ehtiyacını ödəməyə çalışır. Yəni burada proses komponentidir, müəllim fəaliyyətidir. Müəllimin dərsi uşağa necə çatdırmasına söhbət gedir. O da olur proses komponenti. E variantı yazanlar düz yazıb. 36. Elgin Mehdiyevin deyəsən adı burada özü yoxdur. Deməli 36-da effektiv rəis deyir. Bəli, düz yazmısınız. Əla. Adı cavab. Aha, C yazmısınız, Nilüfər xanım sonra A yazdınız. Yox, əlim dəydi mənim. Yanımda Hə. uşağı var, biraz məni çaşdırır. Tamam. Hə, 37. yazmışam. Deməli 37-yə D, C, D yazmısınız. Nə deyir? Diaqnostik qiymətləndirmə haqqında yanlışı istəyir. C-da nə deyir? Qiymətləndirmənin nəticəsi ilə bağlı müvafiq yazı qeydlər şahidin portfolyosunda bəli saxlanmalıdır da, düz deyir. Bizdən yanlışı istəyir. D-da deyir ki, qiymətləndirmə zamanı müəllim öyrədilənlərin şagird tərəfindən nə dərəcədə mənimsədildiyini müəyyən edir. Bu diaqnostik deyil. Bu formativa aiddir. Yəni uşaq bugünkü dərsini nə dərəcədə mənimsəyib? 38.
38-ə deməli C yazmısınız. Əhsən. 39. Uzaq, B, C yazmısınız. Müəllim şahid tapşırıq Azərbaycan mütləq tarixi dövrlərində tətbiq olunan idarəetmə formu müqayisə etsin. Bura kimi anlamaq? Hər dövrün qanunvericilik prinsiplərini mənbəyə görə əsaslandırma gördümsə yenə ya dəyərləndirmə, ya təhlildir. Mənbəyə görə edirsə C. Öz fikri deyil ki, mənbəyə görə edir. Müəllimə, mən onu təhlillə tətbiqi qarışdırdım. Elə bildim kiminsə fikrinə görə əsaslandırırsa tətbiqdir. O təhlildir onda. Bəli, təhlildir, təhlil. Onları qarışdırdım ikisini. 40. Öz fikri olsaydı onda dəyərləndirmə olardı. Bəli, Mən dəyərləndirmə bəli. seçmişdim. Bəli, bəli. Püsü müəllimə 2 sualdan 1-ə düşdü. Əla, möhtəşəm. Biraz cəld olaq. Müəllimə, bunu seçə bilmədim, amma dəyərləndirmək və yaratmaq deyil məncə. Nə yazmısınız? 40-a A, D, A. Deməli, şagirdlər Azərbaycan tarix şəxsiyyətlərindən birini seçir. Onun fəaliyyətinə uyğun motivasiyacı sloqan hazırlayır və bu fikir plakat üzərində rəng, simvol, kompozisiya vasitəsilə ifadə edirlər. Nə dediniz? Nədir? Müəllimə, yaratmaq deyil də burada. Çünki özlərindən bir şey yaratmırlar. Onun fəaliyyətinə uyğun sloqan hazırlayırlar. Anlamaqdır müəllimə burada. Deməli, baxın bir dənə yazmısınız. Bir dənə bir nəfər D yazıb. D yazan düz yazıb Validə xanım. Əla. Yaratmaq imiş. Anlamaq deyil, bəli, sloqan hazırlayır. 41. Müəllimə, ağlım o sualda qaldı. Deməli, Bəli. orada sloqanı özləri hazırladığı üçün Bəli, yaratmaq bəli. oldu. Bəli, bəli.
Deməli, deməli 41-ə A yazmısınız. Bax burada deyir də, ə, həmin test hazırki tədris proqramında nəzərdə tutulan təlim Qeyri. nəticələri ilə uyğun gəlmir. Yəni uyğunsuzluq prinsipi pozulub. O da olur nə? Validlik. Validliyin ikinci adı uyğunluqdur. B yazanlar düz yazıb. 42. Deməli, 42-yə yazmısınız B. Kimlər yazıb? E də yazan var, B də yazan var. B. Deməli, B yazanlar düz yazıb. Burada janrları müqayisə edir və hər bir xüsusiyyəti haqqında anlayır ki, danışır. Anlamaq. Mən bildim ki, o müqayisə edilə qədər anlamaqdır. Və-dən sonraki şey məni çaşdırdı. Ə, Əgər müqayisə edib birini önə çıxarsaydı təhlil olardı. Aha, Bu müqayisə edir, sonra onların haqqında danışır. Deməli, Bəli. anlayıb ki, danışır. Bəli. oldu. Dərsdəyəm. Deməli, 43-ə D yazmısınız və düz yazmısınız. Düzdür. 44. Müəllimə 43-də nə idi? Cavab. Dadaş.
Deməli, 44-də E, A yazmısınız. Yəni riyazi hesablamalardan istifadə edərək sadə tikili maketi lazım olan material miqdarını müəyyən edir. Texnologiya dərsi və nəticə layihə eskizinin hazırlanmasına tətbiq edirlər. Elə tətbiq etməkdir. Dəyərləndirmək nə əlaqə? Dəyərləndirmək yoxdur. Elə tətbiqdir. Yox, xatırlamaq nə əlaqə? Yox. Tətbiq. Özləri tətbiq Dedim edirlər. bəlkə müəllim o riyazi hesablamalardan istifadə o ölçülər var axı, onları bilirlər, sonra düzəldirlər ona görə. Hə, onları anlayırlar, sonra gedirlər tətbiqə keçirlər. Əslində burada çaşdırıcı məqam o zaman olardı ki, bu Artinin sualıdır. Özləri də cavablarda yaratmağı qoymayıblar. Çünki yaratmağı qoysaydılar iki başlı sual olacaqdı. Müəllimə heç görünmür məndə. Çıxın bir də girin. Aha. Deməli, 45-ə yazmısınız ki, bəli, əhsən, düzdür. 46. Deməli, 46-ya yazdınız ki, bəli, düzdür. 47. Deməli, 47 Bakı əla, 48.
8 C. Necə təsvir fikrinizi nümunələrlə əsaslandırın. Ümumiyyətlə nə demişdik? Əsaslandırın görəndə 99% dəyərləndirmə və ya təhlil olur. Bizə deyir ki, fikirlərinizi nümunələrlə əsaslandırın. Yəni nümunəni biz özümüzdən gətirəcəyik. Yəni C variantı yazanlar düz yazıb. Məhəmməd, təhlil olması üçün nə olmalı idi bəs? Fakta əsasən, mənbəyə əsasən, hekayəyə əsasən, müəllifin mövqeyini əsaslandırırsa təhlildir. Dokuza nə yazmısınızdır? Bəli. Burada nəsə hazırlayır da, düzdürmü? Karton, çubuq, rezin, yəni bir neçə əşyanı birləşdirib bir mexanizm düzəldir. Artikulyasiya var və burada bir proses də olduğuna görə, bir ardıcıllıq olduğuna görə prosedural bilik var. E-yə boş deyiləm. Əslində ilk ağlıma gələn cavab E oldu, amma məncə D-dır. E-də tətbiq və prosedural. Hə, düz qalmısınız boş qalmamaqda. Əslində idrak taksonomiyasını soruşsaydı, haqlısınız. Tətbiq götürmək olardı. Amma bizdən psixomotoru soruşduğuna görə psixomotorun növü artikulyasiyadır. Tətbiq idrak taksonomiyasının növüdür. Müəllimə, artikulyasiyada deməli nəzəri biliklərlə praktikini birləşdirib edirlər. Ona görə burada psixomotora Bir. bu düz gəldi. Bir neçə əşyanı birləşdirib ortaya bir dənə şey qoyur. Bir dənə nə model, bir dənə nəsə də düzəldir, qoyur. Nəsə Aydındır. düzəldir. Belə. 50. Əlliyə də bəli, E. Düzdür. 50-də E. Doğrudur. Belə. İndi evə yenə də bir neçə mövzu verəcəm. Bugün 3-dür, 4, 5-ci günə kimi vaxtınız var. Amma bugün digər dərslərimin linkini göndərəcəm. Hər biriniz qoşulun. Yaxşı? Altın yazısından Yaxşı, başlayacaq. Oldu, sağ olun. Sağ olun. Sağ olun. Müəllimə, sağ olun. Sağ